Zeynəb var ki, Ummul Məsaib. Məsələn, ona deyəndə deyərəm ki, o varlıq aləminin namusu deyirəm ona mən. Məsələn, adətən biz o gəlin sözü var, bizdə çox qəşən sözdür, o gəlin sözü. Gəlin, mənə bir dəfə dedilər ki, sən bilər ki, sən bu sözlərlə biraz məşğul olursan, bu gəlinlə bu xanımın arasında nə fərq var? Dedim ki, xanım bir nəfərə məxsus olar, bir kişinin xanımı olar. Amma gəlin isə elin gəlinidir. Gəlin obanın gəlinidir, gəlin bütün millətə məxsusdur, xalqa məxsusdur. Hamımızın namusudur, hamımızın qeyrətidir artıq. Ona görə evə gedəndə çox vaxtı məsələn, gəlin çağırarlar. Dayı, məsələn, deməzlər, qadın mənə bax, deyərlər ki, ay gəlin, ay gəlin. Çünki gəlin bizim hamımızındır, elin namusudur. Həzrəti Zeynəb sallallahu əleyhi və səlləm, mən belə deyərdim, o bütün varlıq aləminin gəlinidir. O namusdur, o qeyrətdir, bütün kainatdır.